Beləliklə, biz maraqlı məqamdayıq və düşünürəm, tamaşaçılara da maraqlıdır. Görək, Ruslan bəy bizə nə göstərəcək? Bəli, göstərməli əslində şeylər çoxdur, amma Aha. çox vaxt almamaq şərtindən bəzi şeyləri göstərmək istəyirəm. Oyun kartlarını yəqin hamımız tanıyırıq. Və istəyirəm, oyun kartları ilə sizə bir şey nümayiş etdirim. Bir, hər bir, heç bir şey qalmadı. Və gördüyünüz kimi, bunlar oyun kartlarıdır. Və hər biri müxtəlifdir. Tamaşaçılarımız da görsün. Müxtəlif kartlardır. Mən indi sizdən xahiş edəcəm, bu kartları qarışdırasınız. Buyurun. Qarışdırın, maksimum bacardığınız qədər qarışdırın və ötürün Aytən xanıma, o da qarışdırsın. Qarışdırın, qarışdırın, tez-tez-tez, dayanmadan qarışsın. Aha. Okey, tamam. Cəhəm. Baxın, istədiyiniz bir yerdən kəsin kartı. Kəsin, kəsin. Və qoyaq alta. Götürün o kartı, heç kimə göstərməyin. Hətta Aytən xanım da görün. Və tez baxın, yadda saxlayın və sinənizdə belə saxlayın. Tamam. Aha. Baxdınız? Okey. Və mən indi çalışacağım sizin ürəyinizdə tutduğunuz, belə deyək, özünüzün seçdiyiniz o kartı tapın. Amma bunun üçün mənə sizin köməyiniz lazım olacaq. Və sadəcə olaraq bir xahiş edəcəm ki sizdən, mən nə sual versəm, siz cavab verməyək. Sadəcə olaraq mənim gözümün içinə baxın. Okey, tamam mı? Tamam. Kartlarımız iki cür olur. Şəkillilər var, bir də rəqəmlilər var. Mən bilmək istəyirəm sizin kart, amma cavab verməyin. Sizin kart rəqəmdir, yoxsa şəkildir? Okey. Okey. Və kartlar bir də dörd yerə ayrılırlar, qırmızı və qara olurlar. Qırmızı ürək var, kərpic var, qara ürək var və xaç var. Xaç, qara ürək, kərpic, qırmızı ürək. Və mən sizdən indi xahiş eləyəcəm, siz həmin öz kartınızı səsləndirəsiniz. 10 qara ürək. Vav! Göstərək kartı, tamaşaçılar da görsün, belə bilməsinlər ki, aramızda razılaşmışıq. 10 qara ürək. Bravo! 4-ə.